tərəfdən zəif oynadığını dedi. Amma istər mətbuat nümayəndələri, istər bu xəbəri oxuyan futbol ictimaiyyətlər, hamısı bilir, ortalıqda gün kimi aydındır ki, burdansa başqa səbəblər var. Və belə qənaətə gəlirik ki, bu Neftçiyə qarşı hazırlanmış hansısa bir məkirli planın tərkib hissəsidir. Məhz, belə deyək, Tərlan Əhmədovun, Neftçinin və həmin futbolçular hansı kəmin xoça Neftçiyə keçməli idi, danışıqaq gedirdi, onların sıradan çıxarılmasına hesablanır. Siz nə düşünürsünüz bu haqda və qərarı görəndə bu oxuyanı oxuduqlar? Bir daha çox bir çox sualdır. Burada iki insanın taleyindən söz edilir. Biz klub olaraq, mən də baş məktub olaraq Nizam-Nizam komitəsini çıxartmaya gələrdə mən də yanaşırıq. Amma məsələ burada olsa ki, Hüseyin'in Seyidovun niyə o açılama verməsi? Yəni, mənim gündəmimdə Hüseyin Seyidovun neyse gəlişi olmuyor. Bu bir, ümumiyyətlə mənim transfer siyahımda olmuyor. Bəli, biz Nizami Acıyla söhbətin müzakirələrimiz olur və Nizami Acıyla bizim danışığımız olur ki, son dövdəbir final oyunlarından sonra Nizami'də artıq müqavilə hüququ istəyində həllini tapmalı. Amma nədən bu qərar baş verir? Niyə? Məlum artıq o bizim müzakirəmiz deyil herhalda. Biz də çox istərdik ki, qurum olaraq rəhbərliyi, qurumuzu rəhbərliyi, biz özümüz məşqçilər qurusu ədalətli. Qanun çərçivəsində bu məsələ həllini tapsın. Bir də daha gəlindən bu məsələdə mənim siyahımda bir seyir Tələmə, bu klubun yaydığı, çəkinəyin yaydığı bəyanat var ikində. Bax, mən tanış sizə 5-6 şübhəli oyun deyilmişdi. Amma sonunda gəldi deyandı Neftçi oyunun üzərində. Mir Hüseyin Seyidov deyir ki, mən ilərəkdən zəif oynamışam, boynumu alıram. Siz bir baş məhçi olun, neçə dər futbolçu nəsən, futbolçu kimi, mən məhçi kimi. Həmin oyunda Mir Hüseyində Neftçiyə simpatiya, Neftçiyə bilərəkdən oynamamaq kimi bir... Valla, mən yapsa deyim ki, o şeylərə hesabını mən vermirəm. Mən bir dəfə sözümü demişəm ki, oğru elə bir ki, hamı olur. Mən artım bu işlə məşğul olmuşum, heç kimi belə bir ittihamla devam edə bilmərəm ki, sosial atan bilmərəm ki, bu müayənmən belə görür. Mən rəqibin o nefes var, imzəm işə baxdım. Əgər rəqibin meydançasında hansı bir futbolçu mənim başım, mən artıq onun sonra bir də yazı etlərinə baxdım. Heç kimi savunur mən izləmədim. Amma rəqibdə nə baş verirsə, mənim üçün maraqlı deyil. O ki, qaldı 5-6 komanda yenə deyirəm. Bunu hüquq mühafizə orqanları, Nizam-İntizam komitəsi, hər halda biz istəyirik ki, ədalətli halda araşdırılsın və Neftçiyə qarşı olan bu haqsızlığı və yaxud da Neftçinin adı hallanırsa bu məsələdə. Hər halda mən gündəmə səgirə dedim, kim niyə oynamıyor, səbəbi nədir, bilmirəm. Bugün Neftçiyə gəlmək istəyir, çox olmaz. Azərbaycan çempionatında bəzi klublarda, lider futbolçular, Bakıos klublarında gündəmdədir. Biz onlarla da topuq müzakirə aparırıq. Amma deməkdir ki, biz, üzr istəyirəm, biz hamısını kluba dəvət edəcəyik. Yəni, müzakirələrdə alına bilər məsələlər də var. Ola bilər ki, qarşı tərəf razılaşmasın və yaxud da biz onlarla şəkdim. Amma söhbətlər gedir, o deməkdir ki, o futbolçu müzakirə aparırız vaxtda, öz klubunda zəif olması. Yəni, bu, bizim planımıza aidiyyəti yoxdur. Amma yenə deyirəm, niyə o məsələ Neftçi ilə hallanır, sonra məsələ 5-6 qurur. Yəni, hər halda bu daha dəqiqlisi hüquq mühafizə orqanları və ədalətli şəkildə araşdırılsa daha yaxşıdır.